Bəli dostlar, nə gözəl ki bu günləri yaşayırıq. Bu bayramı hamılıqla qeyd etməliyik. Çünki mənə görə, bu mənim şəxsi fikrimdir, bizim bütün milli və qeyri-milli bayramlarımızdan üstün olmalıdır Zəfər günü. Çünki bunun üçün biz zarafat 100 il yol gəlmişik. Yəni tarixə nəzər salsaq, başa düşərsiniz ki, nəyi nəzərdə tuturam. Və müharibədən həmən sonra Azərbaycan dövləti, dövlətçiliyi və cənab prezident fərmanlar imzaladı, sərəncamlar imzaladı ki, Qarabağ dərhal bərpa olunmalıdır. Əslində, dünyanın heç bir ölkəsində belə bir təcrübə yoxdur ki, müharibə bugün bitsin, səhəri gündən, sabahsı gündən yollar çəkilsin, infrastrukturlar qurulsun, işıq çəkilsin, rabitə qurulsun və bu bir daha onun nümunəsidir ki, biz bu torpaqların əsr yiyəsiyik, biz onu dağıntıdan xilas eləmək üçün bütün gücümüzü səfərbər eləyirik və mən erməni segmentində çox monitoring aparam. Ermənilər özləri də deyirlər ki, necə oldu 30 il ərzində Qarabağ klanı Qarabağda bir daş üstünə qoymadı, amma İlham Əliyev bir ilin içində Laçını cənnətə çevirdi. Bəli dostlar, bunu artıq dostlarımız da görür, düşmənlərimiz də görür, artıq heç kimə nəsə sübut etməyə gərək yoxdur. İşğaldan azad olunan torpaqlarda bərpa və quruculuq işləri sürətlə davam edir. Geniş miqyaslı tikinti ilə yanaşı, turizm, təhlükəsizlik və infrastrukturun da yaxşılaşdırılması üçün müxtəlif işlər görülür. Bunun üçün hər il büdcədən vəsait ayrılır. Bəs görəsən, ilin sonuna dək Qarabağda hansı işlər görüləcək? Şanlı ordumuzun qazandığı zəfərdən bugünə qədər işğaldan azad edilən ərazilərdə bərpa və quruculuq işləri sürətlə davam edir. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən yol infrastruktur layihələrinin icrası həyata keçirilir. Qurumun mətbuat katibi Anar Nəcəflinin sözlərinə görə 21 avtomobil yolu layihəsinin 5-də tikinti işləri yekunlaşıb. Bu ilin sonu gələnin əvvəlinə qədər 7 avtomobil yolu layihəsini yekunlaşdırılması tərəfimizdən hədəflənir. Bu bizim Bərdə-Ağdam avtomobil yoludur. Bundan başqa Qubadlı Eyvazlı avtomobil yolu, Qubadlı, Mahmudlu, Yazdüzü avtomobil yolu, Kəlbəcər və Laçın rayonlarında müxtəlif təyinatlı yolların tikintisidir. Laçın şəhərinin daxili avtomobil yollarıdır. Cəbrayıl, Hadrut avtomobil yolunun tikintisi bu ilin sonu gələn əvvəlində tam olaraq yekunlaşdırılması tərəfimizdən hədəflənir. Qarabağın su təchizatının yaxşılaşdırılması da prioritet istiqamətlərdən biridir. Azad olunan ərazilərdə su anbarlarının tikintisi yekunlaşmaq üzrədir. Eyni zamanda Füzuli, Zəngilan, Kəlbəcər və digər rayonlarda müxtəlif layihələr həyata keçirilir. Füzuli şəhəri yaxınlığında ondan artıq su varisən quyularının qazılması işləri həyata keçirilir. Eyni zamanda oradan şəhərə magistral su kəmərinin tikinti işləri hal-hazırda bizim pudratçı təşkilat tərəfindən həyata keçirilir. Ağdam şəhərinin, həm Cəbrayıl şəhərinin, həm Zəngilan şəhərinin, həm də Kəlbəcər şəhərinin su təchizatı və kanalizasiya sistemlərinin yaradılması layihələri işlənib hazırlanıb, razılaşdırmaq üçün adiyyəti dövlət qurumlarına təqdim olunubdur. Qubadlı şəhərinin isə layihəsi hal-hazırda bizim mütəxəssislər tərəfindən işlənir. İşğaldan azad olunan ərazilərin turizm potensialı kifayət qədər böyük olduğundan turistlər üçün xüsusi obyektlərin inşası nəzərdə tutulub. Qarabağda Daşaltı, eyni zamanda Xocavənddə Tuğ, Xadrut, Ağdamda Şahbulaq əraziləri üzrə konkret olaraq layihələndirmə işləri həyata keçirilir. Tərtər rayonu su qovuşun qəsəbəsində istirahət parkının açılışı həyata keçirilmişdir. Agentlik tərəfindən son antiterror əməliyyatları zamanı yeni ərazilərin qiymətləndirilməsi prosesinə başlanılmışdır. Ərazilər üzrə layihələndirmə işləri prosesi gedir. Eyni zamanda agentliyin deməli tabelində olan Tuğ kəndində qoruğun sərhədlərin müəyyənləşdirilməsi üzərində işlər aparılır. Layihələrin abadlaşdırma işləri başa çatdıqdan, ərazilər minalardan tam təmizlənildikdən sonra həyata keçiriləcəyi bildirilir. Günel Məmmədyarlı, Əziz Əzizov, Həsən Ağa Dadaşov.